Viyanada Azərbaycan Mədəniyyət Mərkəzində görkəmli fırça ustası Səttal Bəhruzadənin 110 illik yubileyi münasibətilə onun əsərlərindən ibarət sərginin açılışı olub. Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Leyla Qasımova çıxış edərək görkəmli rəssamın həyat və yaradıcılığı haqqında məlumat verib. Qeyd edib ki, Səttar Bəhruzadə fenomeni olmadan 20-ci əsr Azərbaycan rəngkarlığını təsəvvür etmək mümkün deyil. Bildirilib ki, daim vətəni ilə bağlı olan rəssam öz əsərlərində Azərbaycanın tarixini, təbiətini və füsunkar mənzərələrini canlandırıb. Sonra Səttar Bəhruzadənin həyat və yaradıcılığına həsr olunmuş sənədli film nümayiş olunub. Alman dilində səsləndirilən filmdə rəssamın yaradıcılığına nəzər salınıb. Səttar Bəhruzadənin əks olunduğu orijinal kadrlar tamaşaçılar tərəfindən maraqla qarşılanıb. Sərgi gələn il yanvarın 14-nədək incəsənət sevərlər üçün açıq qalacaq.